Və Azərbaycandan danışıram. Siz ə, keçmiş həmkarlarınız nəisə böyük bir qalamaqal var indi Milli Məclisdə. Vahid Əhmədov bilmirəm belə hamı birdən-birdən necə o həmen cavabı bəncə onlardan əvvəl hörmətli millət vəkili Erkin Qadirli dedimişdi və biraz başqa cür deyir. Ümumiyyətlə demiş ki, heç orada doğru seçilən yoxdur. Bunda Vahid Əhmədov deyir ki, 3-4 nəfər doğru seçilən var. O mehman bloqerin sualına və bu sizcə necə bu açıqlığa yaranır? Vahid Əhmədov üzərinə olan bu hücum nədən? Məsə, nə baş verir va bu indiki o Milli Məclisdə? Nə qədər ki biz ə, insanların söz deməyə haqqında azad olduğunu qəbul etməmişik. Düşüncəsini ifadə etməkdə sərbəst və azad olulmasını qəbul etməmişik. Bu tipli şeylərə normal baxmaq lazımdır. Biz nəticəni müzakirə edirik. Bu nəticə doğru deyil müzakirə etmək. Səbəbləri müzakirə etmək lazımdır. Bunu doğuran səbəb nədir? Ümumiyyətlə insanlar niyə başqasının fikir və düşüncələrinə bu qədər aqressiv yanaşır? Səbəb budur ki, bu yerdən düşüncə və fikirlərimiz doğru deyil. Biz insanların öz fikirlərini sərbəst azad ifadə etməsini qəbul etməliyik. Və ona görə mən məclisdə dəfələrlə Azərbaycan cinayət məcəlləsindən 147-148-ci maddələrin çıxarılmasını tərəfdar olmuşam və o cümlədən difomasiya haqqında qanunun qəbul olunmasını tərəfdar olmuşam ki, Bu diformasiya haqqında qanun qəbul olunsun və şərböhtan, nə bilim, ə, təhqir kimi maddələrə görə cinayət məsuliyyəti yaradan amillər olmasın. İnzibai xətalar məcərləsinə verin bunu. İnzibai xətalar məcərləsindən təmbelər olsun, cərimələr olsun və sair və sair olsun. Lakin cinayət məsuliyyəti olmasın. Siyasətlərə də hər zaman bir şey, mən yeri gəlmişkən təvazökarlıqdan uzaq olsun. Azərbaycan siyasətində bəlkə tək siyasi partiya rəhbəriyəm ki, indiyə qədər şəxsimə və partiyamə E, söylənən hər hansı bir fikrə görə heç bir söz adamını, heç bir mətbuat nümayəndəsini məhkəməyə verməmişəm. Amma Azərbaycan da əksər partiya rəhbərlərinin hamısının məhkəmə çəkişməsi olub söz e, və mən hər zaman deyirəm. Demokratiya istəyirsə, demokratik cəmiyyət istəyirsə özümüzdən başlamalıyıq. Özümüz birinci dözümlü olmalıyıq. Niyə də özümlü olmalıyıq? Dözümlü olmanın birinci şərti bundan ibarətdir ki, e, sən cəmiyyətin ümumi olacaqsan. Cəmiyyət hələ özü demokratik təfəkkürə və düşüncəyə, yaşam tərzinə və värdişlərinə malik deyil. Bu malikliyi sən, bu məxpusiyyəti sən yaradacaqsan ki, onlarda bu xüsiyyətlər yavaş-yavaş formalaşsın. Onun üçün dözəcəksən, vurduqca dözəcəksən. Əslində, Allah rahmetlessin, Qəni Qəni Həsən bəzər dəvənin sözü idi o. Yerə cənnət olsun. Zaman dözəcəksən, hər şeyə dözəcəksən. Sən dəli kimi də baxacaqlar, dözəcəksən. Bəzən şəxsiyyətini də aşağılayacaq, dözəcəksən. Çünki sən cəmiyyəti dəyişmək istəyirsən. Sən cəmiyyəti dəyişib də özünü dəyişmək istəməyəsən, istəməsən cəmiyyətə bir şey verə bilməzsən. İndi də azad sözə dözümlülük yoxdur, düşüncəyə dözümlülük yoxdur, fikrə dözümlülük yoxdur. Hətta yanlış olanda belə. Və bu təfəkkürlə, bu düşüncəylə demokratik cəmiyyətə getmək olmaz. Demokratiyanın birinci şərti heç də demokratiya sözü ortaya çıxanda ki kimi xalq seçimi deyil. Demokratiya indi yaşam tərzidir, vərdişadır, bir-birinə hörmətdir və liberal cəmiyyət deyəndə liberal cəmiyyət heç mənim hamının sənin kimi liberal yaşamağını düşünmək yox. Yanaşı yaşamağı bacarmaqdır. Fərqli fikirlərin, fərqli geyimlərin, fərqli təfəkkürlərin, fərqli həyat tərzlərinin, hətta fərqli axlaqların yanaşı yaşamasını qəbul etməkdir. Liberalizm budur. Liberalizm başqa bir şey deyil. Ama bizim milləfəhçələr Biz liberal dəyərlər daşınır mı? Bəli. Daşıyırlar mı? Yox. Yox. Daşıyım onlar təsəssürlər olsun ki və Ən başcası azad sözdür. Nə vaxt ki o məclis difomasiya haqqında qanun qəbul edəcək, onda kimsənə sözünün üstünə yedilməyəcək. O qanun qəbul olunmadığına görə, ona müqavimət olduğuna görə hələlik hamının üstünə də yediləcək. Çox təəssüf əslində biz bu gözləri görürük. Biz Vahid bəyə hörmətimiz var. Vahid bəy çox vaxt bilmirəm orda indi ə, Türkiyənin adı çəkilməsinə də bunlar bəzi şeylər deyillər. Mən dəqiq o Vahid bəy müsahibəsini dinləməmişəm. Ola bilər hansısa başqa kontekstdə deyilib tuturuq. Mən Vahid bəyin fikirlərini bölüşmürəm. Hmm. Çünki o da siyasi partilər haqqında fikirlər söyləyib. Mən onu bölüşmürəm. Lakin mənim bölüşməməyim heç nəyi dəyişmir. Təbii ki, bu saz fikirlə... onun fikri. Onun düşüncəsidir. Mən onun düşüncəsinə görə görürsünüz ki, heç mətbuat da məndən soruşdu deyim, mən başqasının düşüncəsinə neft yuyu ilə düşünür. Gəlib qapsın deyəcəm ki, düşünmə. Hmm. Çox tez-tez çəkdiyim. Amma onun düşüncələrini bölüşmürəm, amma belə çıxışları necə? Çıxışların əleyhinəm qətiyyətlə olmaz. Yəni Mən onun çıxışını bölüşmürəm. Çıxışında irad bildirmək istədiyim nə qədər momentlər var, lakin o mənim işim deyil. Onun düşüncəsini başa düşməyə çalışın. Sən onun düşüncəsini dəyişmək üçün özünü böyütməlisən, fikirlərini, düşüncələrini filan. Lakin sənə bir gəlirəm sual verim. Yəni müzakirə eləmək olar, amma belə çıxıb. Yox, yox o, heç müzakirə etmirəm. Bilirsiniz, müzakirə etmək də başqasının fikrini müzakirə etmək üçün gərək. Hə üzbəz üz olar, otururam debatda, müzakirə edirəm, lakin Başqa sinə fikrini müzakirə etmək üçün mənə o səlahiyyət verib, mən o yetkili deyiləm. O, deyir, başda işte, mən düşünəndə səndən icazə almalıyam. Hmm. Bu bizim məşhur o, Nəsibə xanımın da çəkildiyi yuxu filminə oxşayır bir az. Hmm. Yuxu yormay. Belə düşünür. Z xoşdu, pisdi, yaxşıdır, əyridir, düzdür, düşüncəsi budur. Mən düşüncəsinə görə insanların ikitam olmasını tərəfdarı deyiləm, müzakirə olunmasını, qəral alınmasını heç tərəfdarı deyiləm.